Salam, mən bugünləri xiromant vasitəsilə əldə olan nigaha aid işarələri aydınlığa gətirəcəm. Bunların hər biri nigah xəttidir. Müxtəlif insanların əlləridir. Birinci əldə olan nigah xətti düz və səlisdir. Təxminən 24 yaşlı ailə qurub və uğurlu bir nigah xətti hesab olunur. İkinci şəkildə xəttdə bir qədər müəmmallıq var və təxminən 26 yaşlarında ailə quran ərik edən bu xanım bir sıra problemlərlə qarşılaşıb ailədə qaynana baldız münasibətlərində çox ciddi münaqişələrin burada yer aldığını göstərir. Bu münaqişələr uzun sürüb və hətta bu ayrılıqla nəticələnib. Bir xeyli müddətdən sonra təzədən öz həyat yoldaşından barışaraq, sanki təkrar ona ərik edərək, sonraki dönem isə çox uğurlu və sakit bir müstəvidə gedib. Üçüncü əldəki nikah xətti çox qarışıqdır və çox müəmmalıdır. Burada ilk növbədə təxminən 23 yaşda ailə quran ərik edən bu xanımın sanki evi əlindən alınıb, bölünüb əslində, bu bölünmədir, zorla ev bölüşdürülüb və münaqişə davam edib bir xeyli müddət 26 yaş, 28-29 yaşa qədər qaynana baldız problemləri həddən çox yüksək sürət alıb və eyni zamanda uzun bir müddətə gərginliyin davam etdiyini biz görürük buradan və nəticə ondan ibarət olub ki, təxminən 30 yaşdan sonra bu ailə öz əminəmanlığını tapıb. Dördüncü əldə iki nigah xətti var. Erkən ailə qurub. Bu deməli təxminən 16-17 yaşlarından sevib. Həmən bu xanım onu daha doğrusu onu seviblər. Və təxminən 20 yaşda ailə qurub. Amma çox höcətli bir evlilik olub. Narazı bir evlilik olub və bu xeyli müddət davam edib, təxminən 2 il. Amma yenə də nə baş veribsə sonradan ailə çox ciddi bir problemlə və üzləşib və bu artıq çox qüsurlu bir nikah xəttidir və bu əl sahibinin dul qaldığını göstərir. Ümumilikdə bu işarələr əldə əvvəlcədən görünəndə bunlarla mübarizə aparmaq mümkündür. Bu yerdə savad, məntiq, uzaqgörənlik böyük rol oynayır və təbii ki, insanın daxili düşüncələri, danışıq tərzi, addım və fikirləri burada çox önəm təşkil edir. Hər bir hadisənin qarşısını vaxtında məntiqlə, ağılla almaq mümkündür.